Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə uşaqlar üçün şənginliklər təşkil edilib. Şənliklər şəhid övladlarını, eləcə də uşaq evlərinin sakinlərini və xüsusi qayğıya ehtiyacı olan uşaqları əhatə edib. Çox sağ olun, yəni Allah razı olsun. Yəni bu şəhid övladlarını bu cür qayğısına qalırlar, diqqət göstərirlər. Yəni az da olsa könüllərini açırlar. Çox yaxşıdır, əladır. Uşaqları əyləndirirlər, şadlandırırlar. Çox sağ olsun bunu təşkil eləyənlər. Allah razı olsun sizdən. Hər şey xoşuma gəldi. Burada əyləndi, yemək falan yedik. Əyləncəli şeylərə mindik. Bugün onları bir-birindən əyləncəli oyunlar, şov proqramlar bir araya gətirib. Uşaqdan böyüyə hər kəsin könlündən olan görüşdə maraqlı müsabiqələr, idman estafetləri və oyunlar təşkil olunub. Heydər Əliyev Fondunun digər tədbiri isə uşaq evlərinin sakinlərini, eləcə də xüsusi qayğıya ehtiyacı olan uşaqlar və yeniyetmələri əhatə edib. Uşaqlar Bakının istirahət məkanında əyləncə proqramlarının iştirakçısına çevrildilər. Bir-birindən gözəl musiqi parçaları, rəqslər. Üstəlik, nahar fasiləsində maraqlı söhbətlər və özləri kimi şipşirin hədiyələr. Mən bugün gəldim, dostlarımla əyləndim, qəşəy gün keçirdim, bugün də mənim ad günümdür. Bugün biz burada hovuzda çimdik, oynadıq, təzə dostlarım oldu, onlarla tanış oldum. Nağıl kimi günün sonuna gəldik. Göydən 3 alma düşdü. Biri onların, biri bu gözəl proqramın təşkilatçılarının, biri də sevimli tamaşaçılarımızın.